Salam əleykum xeyirli yoldaşlar, hepiniz xoş gördük. Bugün vəsaitimizin 8-ci nəşrində olan sınaqlardan birinci sınağın izahına baxırıq. Başlayaq birinci sual. Mahnı da oxuyur, şeir də deyir, bəstəkar analar, şair analar. Nümunələrin təhin aid olan fikir istəyir bizdən. İsimlərdən 4-ü adlı qaldadır. Mahnını oxuyur, qeyri-müəyyən təsir yalda, şeiri deyir, qeyri-müəyyən təsir yaldadır. Bəstəkar analar, şair analar. Bunların hər biri isə adlı qaldadır. Bəstəkar analar, hansı analar, şair analar, hansı analar şəklində işlədə bilərik. Lakin bunlar onun nik səsini dəyişmiş olmur. Ümumiyyətcə, sual əsaslı nik səsinin tapılması istənilən halda yanlış eləməyimizə şərait yarada bilər. Çünki isim sifətləşə bilər, sifət isimləşə bilər. Sual əsasını tapanda yanlış etmək şəraiti mümkündür. Adətən bu kimi nümunələr də o vəziyyətlərdə çaşmaq üçün nizamlanmış olur. İmtahan sualları da onun əsasında qurulur ki, həmin sual əsasında tapıla və yanlış edilir. Ona görə diqqətli olmaq lazım. Nik səsini tapmaq üçün suala əsaslanmaq yetərli deyil. Nik səsini ifadə etdiyi ümumi qrammatik mənanı təkiddə işlətməni əsas götürmək lazımdır. Quruluşla düzəltmə olan sifət işlənmişdir, yanlışdır. Bəstəkar sözü quruluşla düzəltmə olan isimdir. Hal-hazırda burada sifətləşib, isim sifətləşsə belə yenə isim olaraq qalır. Təsiri yalda olan isimlər işlənməyib. Bu yanlış bir fikirdir, çünki mahnı və şeir sözləri var. Sifətin xüsusiyyətini daşıyan isimlər işlənmişdir, bəli. Bəstəkar analar, hansı analar, şair analar, hansı analar. Bəstəkar və şair sözləri isim olsa da, burada isim sifətləşmiş olur. İsimlərdən ikisi təsiri yaldadır, doğrudur. Cavab olar C. 2. Aşağıdakı nümunəyə əsasən verilən fikirlərə cədvəldən doğru cərgəni tapmaq lazımdır. Şirin bir xatirə tək qalacaqdır dünyada, sevərək yaşayanlar, sevilərək ölənlər. Ədədlə amonim olan müəyyən miqdar sayı işlənmişdir. Bu yanlış bir fikirdir. Çünki şirin bir xatirə ifadəsindəki bir sözü elə ədatın özüdür. Burada ədat var, sayla amonimdir. Fərqləndirilən söz quruluşsa sadədir. Kar cingitiri samı cütlü işlənməmişdir. Dünyada qalacaqdır. Bəli, quruluşsa sadədir. Burada hər hansısa bir quruluşu dəyişəcək bir faktor yoxdur. Çünki leks şəklisi qəbul etməyib, hər hansısa bir mürəkkəb söz modelini daşımır. Və qalacaqdı şəklində tələffüz edirsən, q xıya kesmiş olur. Kar cingitiri samı cütlü işlənməyib. Q'nın qarşılığı k'dır, l'nın qarşılığı yoxdur, c'nın qarşılığı ç'dır, x'nın qarşılığı g'dır və s. Burada da baxırsan ki, elə bir nümunə olmur. Ona görə bu verilən fikrimiz doğru bir fikirdir. Sonra nümunədəki qoşma ilə işlənə bilməyən isim. Qoşma ilə işlənə bilməyən isim hansıdır? Dünyada sözüdür. Yerlik haldadır. Yerlik və təsir yalda olan nümunələr qoşma ilə işlənmir. İsmi məxsus olanda qramar şəklinin hamısı ilə eyni anda işlənə bilər? Bəli. Çünki yerlik hal ismə məxsus olan cəm, hal, mənsubiyyət, xəbərli ilə dördünü də eyni anda qəbul edib işlənə bilər. Kökü sifətlə amonim olan düzəltmə sözü rast gəlmək mümkündür. Yaşayan sözündə sözün kökü yaş isimdir və yaş sulu mənasını ifadə edən sifətlə də amonimdir. Ona görə bu doğru cavabdır. Sözlərdən yalnız ikisi özü ilə eyni kökü paylaşan sözlərlə eyni kökü əmələ gətirə bilər? Bəli. Yəni eyni köklü üçün bizə lazımdır sözün hökmən düzəltmə olması. Baxırsan ki, sevilmək sözü və yaşayan sözü düzəltmədir və müvafiq olaraq yaşayan sözü, sevilmək sözü özü ilə eyni kökü paylaşan, həmçinin quruluşla düzəltmə olan sözdə eyni kökü yada bilər. Sevilmək, sevdirmək kimi eyni kökü cərgə yığa bilərsən. Ona görə bu da doğru fikirdir. Birinci yanlış, qalanlar isə doğru. Cavab olaraq. Aşağıda verilən xüsusiyyətlərdən yalnız birini özündə daşıyan sayı müəyyənləşdirmək lazımdır. Baxaq. Numerativ sözlə işlənə bilər. İkinci sıra sayı işlənmir. Bir neçə nəfər adam, 1000 nəfər adam, 5-6 nəfər adam. Bu üçü də işlənə bilir. İzah etdiyi isim cəmdə işlənə bilər. Bir neçə sözün izah etdiyi isim cəmdə işlənə bilirmi? Xeyr, bilmir. Demək, birincini ödədi, amma ikincini ödəmədi. 1000 sözün izah etdiyi isim cəmdə işlənə bilər. 1000 illər öncə şəklində. 5-6-nın izah etdiyi söz isə işlənə bilmədi. Demək ki, fikir olaraq uyğunlaşdırası olsaq, birincini ödəyib, ikincini ödəmədi. 1000 hər ikisini ödədi. 5-6 birincini ödədi, ikincini ödəmədi. Aid olduğu məna qrupu quruluşca iki cür olur. Bir neçə aid olur qeyri-müəyyən miqdar saylarına. Qeyri-müəyyən miqdar sayları sadə olur. Məsəl üçün, çox düzəltmə olur, çoxlu mürəkkəb olur. Bir neçənin özü ilə. Ona görə bunu ödəmədi. 1000 sözü müəyyən miqdar sayına aiddir. Quruluşca sadə və mürəkkəb olur. Demək, bunu da ödədi. 3 dənə fikir ödənmiş olur. 1000 sözünü çıxarda bilərsən. 5-6 sözü yenə qeyri-müəyyən miqdar saylarına aiddir. Quruluşca 2 cür yox, quruluşca 3 cür oldu. Müxtəlif suallara cavab vermiş olur. 5-6 sözü müxtəlif suallara cavab verə bilir. Amma bir neçə sözü cavab verə bilmir. Çünki 5-6 həm neçə, həm nə qədər sualına cavab verir. Bir neçə isə yalnız nə qədər sualına cavab vermiş olur. Bizə də lazım idi ki, yalnız birini ödəyən sözü tapaq. Demək, cavab olur A.
Cədvələ əsasən uyğun bəyanı tapmaq lazımdır. Axmaq sözünü iki cür düşünə bilərik. Həm axmaq feili var, həm də axmaq adam mənasında sifət var. Bu doğru. Yazarlar şəklində tələffüz verdiyinə görə bunu sadəcə isim kimi düşünə bilərsiniz. Çünki bu söz yazarlar kimi tələffüz edilsə feil, yazarlar kimi tələffüz edilsə isimdir. Xalaya sözün, bunu həm xala, həm xalı, xalça kimi düşünsən, yenə də isim olaraq qalır. Nitq hissəsi dəyişmir. Mənanı müxtəlifcə düşünə bilərsən, bir sıxıntı yoxdur. Amma nitq hissəsi cəhətdən bir cür düşünmüş olursan. Burada işarələri tərsinə qoyaq, çünki bunu iki cür düşündük, bunları bir cür düşündük. Sonra iki nitq hissəsi hesab oluna bilər. Qatarlar. Görürsünüz, Allah şəklində veribdir. Demək, bunu sadəcə feil kimi düşünə bilərsiniz. Qatarlar olsaydı isim olardı. Çaparaq sözünü isə iki nitq hissəsi kimi düşünə bilərik. Həm zərf kimi, vurğu sonunda olanda, həm də feili bağlama kimi, vurğu ikinci hecədə olanda. Ona görə cavab olar 2, 3 və 5-də verilən fikirlər. 5. Enkökü sözlərlə bağlı hansı fikrin yanlış olduğunu müəyyən edin. Enkökü sözlər müxtəlif nitq hissələrindən əmələ gəlir, düzələ bilər. Bu doğru fikirdir. Enkökü sözlər üçün əsas olan köklərin eyni mənanı verməsidir. Və yaranma cəhətdən fərqli sözlərdən yarala bilər. Məsəl üçün, yaralı sözü var və yarğan sözü var dilimizdə. Hər ikisinin kökündəki yarmaq feilidir, enkökü sözlərdir. Yarğan əmələ gəlibdir yar feilindən. Sözün əmələ gəlməsinin düzəlməni tapmaq üçün son leksikin bir əvvəlinə baxmalıyıq. Yaralı isə əmələ gəlibdir yara ismindən. Demək ki, enkökü sözlər müxtəlif sözlərdən, müxtəlif nitq hissəsindən yarana bilər. Amma köklər hökmən eyni olmalıdır. Ona görə bu doğruydu. İkinci, köklərin leksik və qrammatik mənasının eyni olması cərgəni eyni köklü etmək üçün yetərli deyil. Bəli, bunun yanında söz hökmən quruluşda düzəltmə olmalıdır. Düzəltmə də olmalıdır ki, bu tələb ödənsin. Bədbinlik, bədbəxtlik. Bu düzəltmə sözdür. Bədbəxt isə mürəkkəb sözdür. Bunlar eyni köklü cərgə yaratması. Eyni köklü üçün bizə nə lazımdır? Quruluşda düzəltmə olmaq lazımdır. Mürəkkəb və ya sadə olmaq yox. D variantı. Yoluxucu, yolunmayıb, yoldakılar. Yolunmayıb sözünün kökü yolmaq feilidir. Digərlərində isə sözün kökü yol ismidir. Demək, bunlar təbii ki, eyni köklü cərgə yaratmazlar. Eyni köklü sözlərin kökü və yaranması eyni sözdən olmalıdır. Bu yanlışdır. Elə A variantında bunun yanlış olduğunu göstərdik. 6. Verilən sözlər əsasında müqayisə etmək lazımdır və doğru fikirlər tapaq. 60-cı və 5-6. Mürəkkəb sayın tərkib hissəsi ola bilər. 60-cı ola bilər. Məsəl üçün 160-cı şəklində. Ona görə bir doğrudur. Aid olduğu məna növü quruluşla mürəkkəb olur. Demək, 60-cı və 5-6 hər ikisi quruluşla mürəkkəb ola bilir. Aid olduğu məna növü. Çünki biri sıra sayı, bir də qeyri-müəyyən miqdar sayıdır. Əşyaya aid olub, onu sintaktik baxımdan təyin edir. Bəli, hər ikisi əşya, yəni ismə aid olur, onu təyin, izah edə bilir. Numerativ sözlə işlənə bilməsə də deyir, səhv deyir. Çünki 5-6 sözü numerativlə işlənə bilər. Bunu ortaq verənməliyik. 5-6 nəfər adam. Bu kimi numerativ sözlərlə işlənə kəmiyyət fərqi əmələ gətirmir deyir, səhv deyir. Çünki bunlar kəmiyyət fərqi əmələ gətirə bilər. 5-6 maşın adam deyəndə orada 5-6 adamdan söhbət getmir də, daha çox adam sayı var. Aid olduğu məna növü quruluşca sadə ola bilir, bəli. 5-6 qeyri-müəyyən miqdar sayına aiddir, qeyri-müəyyən miqdar sayı sadə ola bilər, amma sıra sayıları olmaz. 7. Küçədəki uşaq səsləyir cümləsində təsiri yalda olan isim işlənmədiyi nəzərə alıb uyğun fikir tapaq. Bax, nə edir? Səsləyir. Kim? Küçədəki. Nə səsləyir? Uşaq. Qeyri-müəyyən təsiri yalda. Bir belə düşünə bilirsən bu cümləni. Nə edir? Səsləyir. Kim? Uşaq. Hansı uşaq? Küçədəki uşaq. Bizə də deyir ki, təsiri yalda olan isim işlənmədiyini nəzərə al. Yəni birinci variantı nəzərə almalıyıq, ikincini yox. Sözlərdən ikisi cümlə daxilində müxtəlif sintaktik vəzifədə işlənə bilər, xeyr. Çünki sualın şərti cümləni konkretləşdirib. Ona görə biz bunu iki cür düşünə bilmərik. Sifətə cəm şəklisi qoşula bilər, bu zaman ismi xüsusiyyətini daşıyacaq, xeyr. Mövcud vəziyyətə sifətə cəm şəklisi qoşa bilməzsən. Çünki sadəcə bir variantda düşünülmüş olur. İsmin cümlədəki yerinə görə həm kim, həm də nə sualına cavab verə bilər, xeyr. Çünki mövcud vəziyyətdə ya sadəcə kim sualına cavab vermiş olur. Nə sualına cavab vermək üçün təsiri yalda işlənməlidir. Cümlədə təyin mübtəda xəbər işlənib, doğrudur. Cümlədəki sifət yalnız mübtədanın ifadə vasitəsi kimi düşünülə bilər, xeyr. Yalnız təyin ifadə vasitəsi kimi düşünülür. 8. Nümunəyə əsasən klassiyaya tamamlaya biləcək fikirləri tapmaq lazımdır. Fərqləndirilən söz feillə amonim təşkil edir, xeyr. Amonimlik başlanğıc formaya görə tapılır. Minlərcə sözünün başlanğıc forması minlərcədir. Bunun kökü feillə amonimdir. Özü isə feillə amonim ola bilməz. Tərkibcə dəyişmən ifadə formaca dəyişmişdir. Tərkibcə dəyişmək frazeoloji birləşmələrə aid olan bir şeydir. Onlar tərkibcə dəyişə bilmirlər, amma formaca dəyişə bilər. Yəni qramar şəklisi qəbul edə bilər. Burada kəmər bağlamaq ifadəsi belə kəmər bağlamaqdan söhbət getmir. Kiməsə xidmət, qulluq eləmək mənasını ifadə eləmiş olur. Ona görə ki, doğru fikirdir. Sifət aid olduğu ismini itirsə, ismin xüsusiyyətini daşıyıb cümlədə mübtəda olacaq, doğru fikirdir. Var imiş. Kim? Qız. Necə qız? Gözəl qız.
Qız mübtədasını buradan çıxarsan, var imiş kim? Gözəl. Artıq gözəl sözü isimləşir və mübtəda rolunda çıxış eləmiş olur. Təsiri yalda olan isim cümlədə tamamlıq kimi işlənmişdir. Bu yanlışdır. Burada təsiri yalda olan isim yoxdur. Çünki kəmər bağlamaq frazeoloji birləşmədir. Frazemin də komponentləri sintaktik təhlil zamanı parçalanmaz. İndi bizim 2 doğru, 2 yanlış fikrimiz var. Baxıram burada düzəltmə sayı işlənmişdir. Bu doğru fikirdir. Biz də doğru fikir cəhətdən klasteri tamamlayırıq və cavab olur B variantı. 9. Hər hansı cümlədə işlənmiş meyvələr sözünün təyini ola bilən bütün sözləri müəyyənləşdirmək lazımdır. Siz burada diqqət etməlisiniz. Meyvələr sözü cəmdədir. Elə bir söz tapmalısınız ki, meyvələr sözünün cəmdə olması onun işlənməyinə problem yaratmasın. Bizə də lazımdır nə? Şirin sözü, bir çox sözü. Bunlar izah etdiyi sözü cəmdə tələb edə bilir. Bəzi sözü, bir neçə izah etdiyini cəmdə tələb etmir. Öz, eləcə onun kimi 5-6 sözdür. Onun kimi bunlar izah etdiyi sözü cəmdə tələb etmirlər. Cavab olardı. 10-cu sual. Cədvələ əsasən uyğun fikirləri müəyyənləşdirmək lazımdır. Sifət ismin xüsusiyyətini daşımadan tamamlıq mübtəda xəbər ola bilmir. Düzdür, tamamlıq mübtəda olmur, amma xəbər ola bilər. Məsəl üçün, yemək dadlıdır. Necədir? İsmin xüsusiyyətini daşımır, yəni isimləşmədir və cümlədə xəbər ola bildi. Sıra saylarından sonra gələn isimlər cəmdə işlənə bilər. Doğru fikirdir. Məsəl üçün, 11-ci siniflər. Burada cəmdə işlənə bildi. Düzəltmə say isimdən, zərfdən, feildən düzələ bilər. Düzəltmə say isimdən düzələ bilərmi? Düzələ bilər. Məsəl üçün, axırıncı. Zərfdən düzələr, əvvəlinci. Feildən düzələ bilərmi? Feildən düzəlmə məsələsi özün göstərmiş olarmı? Xeyr. Bu yanlış bir fikirdir. Getdi. Miqdar sayları quruluşca sadə düzəltmə mürəkkəb ola bilər. Bax, miqdar sayı deyir. Miqdar sayı müəyyən və qeyri-müəyyən olmadan 2 qrupa bölünür. Miqdar sayı deyə ümumi götürdüyünə görə, bəli, sadə düzəltmə mürəkkəb olur. Müəyyən miqdar sayıları desəydi, onlar düzəltmə olmazdı. Cavab 2-dən 3. Doğrudan doğru, yanlışdan yanlış. 11. Hansı fikir yalnız cədvəlin sağ xanasına yazıla bilər? Yəni, elə bir fikir tapmalıyıq ki, bir neçə sayına aid olsun. İzah etdiyi isim həm cəmdə, həm də təkdə işlənir. Bir neçə sözün izah etdiyi isim yalnız təkdə ola bilər. Zərf və say kimi işlənə bilən ortaq sözlərdən deyil, hər ikisinə aiddir. İstər bir sıra, istər bir neçə. Bunların hər ikisi sadəcə say kimi işlənən sözlərdir. Mürəkkəb söz olaraq. Numerativ sözlə işlənir, neçə sualına cavab vermir. Bir neçə nəfər adam numerativlə işlənə bilir və neçə sualına cavab vermir. Nə qədər sualına cavab verir? Buradakı neçə səni aldatmasın. Nə qədər sualına cavab verir? İzah etdiyi ismi yalnız cəmdə tələb edir. Bu bir sıraya aiddir. Sola yazılmalıdır. Təyin ifadə vasitəsi kimi işlənəndə bunlar qeyri-müəyyən miqdar sayıdır. Qeyri-müəyyən miqdar sayı hansı sualına cavab vermir? Ola bilər sən zahirən o sualı verib özünü aldadarsan, elə bir qrammatik qayda yoxdur. 12. Hansı cümlədə saydan sonra gələn ismin yazılışı doğrudur? Sənə nə deyir? İsim deyir. Düzdür? A ilə B-ni çıx. Çünki bunlar sifətlərdir. Sonra bir neçə sözünü izah etdiyi söz təkdə olmalıdır. Ona görə bu elə doğrudur. Bir neçə planım var. D olmaz, çünki təkdə olmalıdır. E də olmaz, çünki bunlar təkdə olmalıydı. 13. Nümunənin təhlilinə aid olmayan fikir, yəni yanlış fikir istəyir bizdən. Gör necə qovuşur yollara yollar, siz nə gözəlsiniz, necəsiniz sualına cavab verir. Xəbər rolunda işlənir, amma isimləşmədi. Əgər xəbər rolunda işlənən sifət öz sualını saxlayırsa, bu zaman ismin xüsusiyyətini daşımır deməkdir. Feil anonim olan sözlər işlənmişdir. Bəli, yol sözləri feil anonim olan sözlərdir. Sifət çoxaltma dərəcəsində işlənə bilər. Bəli, gözəl sözü çoxaltma dərəcəsində işlənə bilər. Çox gözəl, lap gözəl. İsimlərin bir adlı halda deyil, gör necə qovuşur yollara yollar, yönlük haldaydı. Sifət ismin al şəklini qəbul etməmişdir. Bəli, gözəl siniz, xəbərli şəkli var orada. Kitabları sizə gətirəndə şəhərdə maşın yox idi. Cümləsində nöqtələrin yerinə yazıla biləcək sayla bağlı doğru fikir müəyyənləşdirmək lazımdır. Kitab sözü cəmdədir. Bunu nəzərə alırıq. Sıra sayıdırsa, quruluşca sadə ola bilməz, lakin cümlədə təyin ifadə vasitəsi olacaq. Bu yanlış bir fikirdir. Niyə? Çünki kitabları sizə gətirəndə feili bağlama tərkibidir. Bunun əvvəlinə yazacağın təyin edici söz tərkibdə qalır. Feili birləşmənin əvvəlində gördüyün təyin edici söz tərkibdən ayrılmır. Ona görə A variantı yanlışdır. Müəyyən miqdar sayısı feil anonim olacaq. Xeyr, çünki müəyyən miqdar sayıların hamısı feil anonim olmuş olmur. Və kitablar söz cəmdə olduğuna görə sən ora əsasən müəyyən miqdar sayını yaza bilməzsən. 1000 sözü kimi, 100 sözü kimi sayılar da əsasən qeyri-müəyyəni yanlışı ifadə edəndə cəmdə işlənir. 1000 illər, 100 illər ifadələrində. Sadə qeyri-müəyyən miqdar sayılırsa, numarativ sözlə işlənə biləcək. Sadə qeyri-müəyyən miqdar sayı numarativ sözlə işlənmir. Sıra sayılırsa, saydan düzəlmişdir. Bəlkə zərfdən düzəlib, əvvəlinci sözüdür. Mürəkkəb qeyri-müəyyən miqdar sayıdırsa, bir çox və bir sıra sözlərini yaza bilərsən. Onlar da zərflə ortaq olmayan sözlərdir. Doğru. 15. Hansı cümlədə say ilə isim arasında işlənən numarativ söz kəmiyyət fərqi əmələ gətirmişdir? A variantında 2 maşın yaralı, say ilə sifət arasında işlənib. Yaralı niksəsi olaraq sifətdir. Daha sonra B-də verilən nümunədə
Kəmiyyət fərqi yoxdur, çünki nəfər kəmiyyət fərqi yaratmır. C-də verilən nümunədə 2 qab alma. Bax, burada alma isimdir, qab numerativdir, 2 də saydır. Say ilə isim arasında işləndi və kəmiyyət fərqi yarandı. Kəmiyyət fərqi o zaman yaranmış olur ki, əvvəldə verilən sayla nümunənin ümumi məzmununda fərq yaransın. 2 qab alma 2 dənə olmur. 2-dən daha çox olmuş olur. Hərəsi 3-4 dənə tutanda 7-8 almaya gəlib çıxmış olur. Şəhərdəki tədbirə 2 dəstə gənci apardılar. Gənc sifətdir, ödəmir. Qoca da sifətdir deyə bu şərtimiz ödəməz. 16. Yüzüncülük və minlərlə. Yüz sözün kökü üncülük. Minlərlə şəklində düşünə bilərik. İsmin xüsusiyyətini daşıyan saydır. Yüzüncülük saydan düzələn isimdir. Kökü amonim olan bu söz isimdir. Yüzüncülüyün kökü yüzdür və yüz sözü də amonimlik yaratmır. Cümlə üzrə ifadə vasitəsi ola bilər hər ikisi. Quruqça düzəltmə deyir. Yüzüncülük də düzəltmədir. Minlərlə də düzəltmədir. Hər ikisi quruqça düzəltmə sözləridir. Nə qədər sualına cavab verə bilir? Bəli, çünki saydır. Numerativ sözlə minlərlə sözü işləmir. Minlərlə nəfər adam ifadəsi uyğun bir ifadə deyil. 17. Cümləsində nöqtələrin yerinə ardıcıl olaraq hansı sözlər əlavə olunsa, cümlədəki niksələrinin sayı və qrammatik mənası dəyişməz. Bax, bir sözü hal-hazırda burada saydır. Nə burada? Nə faydası var? Sual əvəzliyidir. Düzdür? Sən elə bir nümunə yazmalısan ki, nöqtələrin yerinə niksəl cəhətdən dəyişmə olmasın. Məsəl üçün, A-da verilən nümunədə nə hündür faydası var? A-nı oraya yaza bilmirsən axı. Yəni, məna cəhətdən uyğunsuzluq yaranmış olur. A gedər. Və yaxud da ki, B-ni gətirib oraya yazası olsan, saat sözü isimdir. 1 saat arxın təbiət üçün nə qədər faydası var? 1 saat ifadəsində saat sözü isimdir, bir saydır. Birinci növ təyin söz birləşməsi yaranır. Mürəkkəb zərf deyil. Və nəticə etibarı niksəsinin sayında fərq yaranmış olur. Amma bir neçə və nə qədəri yazsan, bir neçə say olaraq qalır, nə qədər də sual əvəzli olaraq qalır. Ona görə cavab olur C. D variantı olmaz. Nə ay faydası var, elə bir məna qalmır. Səndən sualın şərti söz istəyir. Burada ıncı söz deyil, şəkilçidir. 18. Nümunəyə əsasən doğru fikirləri müəyyənləşdirmək lazımdır. Düzəltmə sözlərdən birinin kökü sifətdir. Baxırıq, burada yorulsun sözü var, yormaq feilidir. Durulsun sözü var, duru sifətindən əmələ gəlmiş olur. Durulsun sözün kökü durmaq feili deyil. Bəzən durmaqdan durulmaq kimi yanaşılır, amma əlaqəsi yoxdur. Çünki suyun durulması üçün suyun durması şərt deyil. Su axa-axa da durula bilər. Prosesi çox rahat şəkildə bulanıq hər hansısa bir yerdə gec suyu aç, axmağına şərait yarat, görəcəksən ki, su hərəkət edərək də durula bilər. İlla da suyun durulması üçün durmaq feilinin hərəkəti lazım deyil. Çünki suyun durulması duru olmağı mənasındadır. Duruluq qazanmağa mənasındadır ki, bu durmaqla bağlı bir şey deyil. Həmin o çöküntü hərəkətdə olaraq da əmələ gələ biləcək bir şeydir. Demək, düzəltmə sözlərinin birinin kökü sifətdir, bu doğru fikirdir. İsimlərdən ikisi yərik haldadır. Sənin yolların və yaxud da ki, sənin suların, sənin qapın. Baxsan, burada mənsubiyyət şəkilçili sözlər yərik halda deyil bunlar. Fərqləndirilən sözün sinonimi bədbəxt etməkdir. Ev yıxan frazemdir, bədbəxt etmək frazem deyil. Bunlar bir-birinə sinonim ola bilməz. Mənsubiyyət şəkilçili isimlər işlənmişdir, doğrudur. Birinci misrada hal şəkilçili amonim olan şəkilçi işlənmişdir, bəli. Yolların sözündəki ın mənsubiyyətli və hal şəkilçilində də amonimdir. 19. Enkökü sözlər cərgəsində. Enkökü sözlər quruluşca mürəkkəb ola bilməz. Həmçinin enkökü sözlər quruluşca sadə ola bilməz. Bunları rahatca çıxardırsan. Və kökləri eyni niksəsi olmalıdır. Azalmağın kökü saydır, azğınlığın kökü isə azmaq feilidir. Bu da belə gedir. Çünki al saya qoşula bilir,ğın feillərə qoşulur. Cavab qalır ki, sınamaqdan sınaq, sınamaqdan sınayıcı, sınamaqdan sınanmaq. 20. Nümunənin təhlilına aid olan fikri müəyyənləşdirmək lazımdır. Birinci misrada amonimli olan say, ikinci misrada say ilə amonim olan söz işlənmişdir. Burada min sözü və bir sözü, hər ikisi saydır. Cümlənin mənasına baxsan, ikisi də miqdar mənasını qoruyur. Ömrün bir əsrindən, bir neçə əsrindən yanaşı durdu mənasındadır. Ona görə A variantı yanlışdır. Sənə demək istəyir ki, ikinci misradakı bir ədatdır, lakin ədat deyil. Fərqləndirilən sözdə leksi şəkilçi olmasa da qrammatik şəkilçi var, yanlışdır. Özünü min ilin başı yetirdi, yetmək, yetirmək, yetirdi. Vurğu sona düşür, zaman şəkilçi yox, leks şəkilçi olur. Sayların hər ikisi amonimdir. Bəli, min feillə, bir ədatla, numarativ sözlə işlənə bilir. Hər ikisi, min nəfər adam, bir nəfər adam və söz yarazında iştirak edə bilir. Bəli, məsəl üçün minlərlə və yaxud da ki, birinci. Saylardan heç birindən sonra gələn isim heç bir alacam şəklisi qəbul etməz, yanlışdır. Min sözün izah etdiyi sözdə qeyri-müəyyənlik məzmun olanda edə bilər. Məsəl üçün, 1000 illər öncə. Konkret bilmirsən də 5000 ildir, 3000 ildir, 100 min ildir o vəziyyətdə. Təyin əvəzi təyin vəzifəsində işlənmədiyi üçün sifət əvəz eləmişdir. Xeyr,
burada özünü sözündə mənsub et və hal qəbul edib ismi əvəz eləmişdi, təyin əvəzlik. Sifət əvəz eləmiş olmur. Belə, ümumi izahımız bu qədər.